حق حرمة السورة المباركة الفاتحة اللهم صل على محمد وآل محمد من qabağında layihə var. Bu layihə icra hakimiyyəti tərəfindən tərtib olunub, bizə verilib. Çox gözəl layihədir. Çox bəyənirəm bu layihəni. Amma bir şey də demək istəyirəm ki, bu layihə olmasa da, yəni şəhidin məqamı onun məzarı ilə ölçülmür. Şəhidin məqamı onun harada dəfn olmalı ilə ölçülmür. Şəhidin məqamı artıq Allah tərəfindən verilən qiymətlə ölçülür. O, ən yüksək zirvədədir. Balamızdır, hayfslənirik, ağlayırıq, amma şəhid kimi qürur siz duyuruq. Mən onun dəfn olunduğu yerdən narazı deyiləm. Çox gözəl layihəni imkan versinlər, axıra çatdırsın bu layihə. Sonunda bütün şəhid ailələri yığılsın, gəlsin həmin məzarların üstünə. Əgər nəsə narazılıqlar olsa, əlbəttə ki, bundan tək icra hakimiyyəti yox, hətta Respublikanın bütün müvafiq orqanları hamısı məşğul olacaqlar. Ondan sonra baxarlar, bu xoşlarına gəlməzsə hansısa bir qərar qəbul edirlər, xoşlarına gələrsə bir digər qərar qəbul edirlər. Amma ümumiyyətlə, mən bütün şəhidlərimizə qabağında, bütün şəhidlərimizin qabağında baş əyirəm. Dəfn olunduğu yerlə bağlı mənim belə deyim, əvvəldən narazılığım yoxdur. Daha doğrusu var idi. Amma ilk gün var idi. Məsələn, ilk gün, yəni icra hakimiyyəti əməkdaşları da bilir ki, məsələn, mən biraz narazılıq elədim. Sonradan, dəfn olunandan sonra da ki, yəni biz biraz, anam özü dinlə bağlı insandı. Necə deyim, onun oradan dəfn olunandan sonra çıxarılmağını istəmədik. Həm bizim evimizə yaxındır deyə, həm gediş-gəlişimiz rahatdır deyə, həm də ki, yəni, belə deyək də, oranın layihəsi təqdim olundu, yəni gözəl də bir layihədir. Yəni istəmədik sözün açığı, çünki gözəl bir yer olacaq. Əvvəldən narazılıq eləmirəm. O ki, qaldı başdaşı, başdaşı ilə də bağlı heç bir narazılığım yoxdur. Çünki yəni, bizim ölkəmizin o boyda milli qəhrəmanı da belə deyək, Polad Həşimovun məzardaşı ağdırsa, yəni heç kimdə ondan nə artıq, nə əskik deyil. O elə də, belə deyim, düzəldilib, gətirilib, qoyulub.